şəhid və qazi ailələrinə ciddi diqqət göstərilməsi istiqamətində işlər görülür. Trend xəbər verir ki, bunu Mərkəzi Bankın sədri Elman Rüstəmov deyib. Elman Rüstəmov bildirib ki, şəhid və qazi ailələrinin banklarda olan borçlarının silinməsi və digər məsələlərlə bağlı mərkəz yaradılmalıdır. Dövlət tərəfindən bu istiqamətdə ciddi işlər görülür. Maliyyə sektorunda da bu istiqamətdə tədbirlər həyata keçirilir. Şəhidlər və qazilər bizim qəhrəmanlarımızdır. Prezident İlham Əliyev tərəfindən də bununla bağlı çox ciddi göstərişlər verilib.